Mərkəz Seçki Komissiyası bu gün keçirilən iclasında 108 saylı Ağsava Seçki İdarəsi üzrə daxil olmuş müraciətlərə baxıb. Müzakirələrin yekununda müraciətlərin araşdırılması üçün müvafiq idarə seçki komissiyasına göndərilməsinə qərar verilib. 29 saylı Səbai Seçki İdarəsinin 1, 5, 9, 11, 17 və 25 saylı məntəqələrində nəticələr ləğv edib. 32 saylı Suraxan 3-cü Seçki İdarəsinin 4, 8 və 9 saylı seçki məntəqələrində seçki pozuntuları aşkar edib və nəticələri ləğv edib. Həmçinin 9 saylı Binəqədi 2-ci Seçki İdarəsinin 31 və 35 saylı seçki məntəqələrində səs vermənin nəticəsi etibarsız hesab edilib. 79 saylı İmişli Seçki İdarəsinin isə 14, 16, 21, 23 və 25 saylı seçki məntəqəsində səs vermənin nəticələri etibarsız hesab edilib. Bundan əlavə 123 saylı Kəlbəcər Seçki İdarəsindən 16 saylı seçki məntəqəsində səs vermənin nəticələri ləğv edilib. İclasda Mərkəzi Seçki Komissiyasının sədri Məzar Pənahov vaxtı keçmiş müraciətlərin də ciddi şəkildə araşdırılacağını bildirdi. Əgər siz hansısa o orada baş verən hadisələrlə bağlı o real məlumatlarınız varsa, onları bizə verin. Çünki biz hətta o geri qaytardığımız ki, məsələn, o şikayətlər var müraciətdə ki, vaxtı ötübdü və yaxud da gözə göndəri. Hətta onun da içində görüntülər olanda mən komissiya üzvlərinə demişim. Bunlar bizim üçün yaxşı materiya ola bilər. Onlara biz hüquqi baxımından demək baxmaq ixtiyarımız yoxdur, hüquqi. Amma onun içərisindəki çəkilişlər ola bilər ki, o elə ola bilər ki, elə bu əlimizdə olandan da bizə daha qiymətli demək ki, bir məlumat verə bilər. Məzar Pənahovun sözlərinə görə, Mərkəz Seçki Komissiyasına daxil olan 177 müraciətdən artıq 97-sinə baxılıb.